Hazırda ev şəraitində müalicə olunan çoxsaylı xəstələr var. Onlar infeksiya mənbələridir. Təcrid olmasa ailə daxili yoluxanların sayı artır. Bunu Azərbaycan Tibb Universitetinin professoru Akif Qurbanov bugünkü briefingdə deyib. O bildirib ki, vətəndaşlar bu xəstəlik haqda hələ də kifayət qədər məlumatlı deyillər. Bir çox şəxs soyuqlama halı olan kimi dərhal xəstəxanaya müraciət edir. Gedib ağ ciyərlərini müayinədən keçirir. Müayinə zamanı məlum olur ki, ciyərlərində heç nə yoxdur. O zaman həmin şəxs arxayınlaşır. Covid-də ağırlaşma zamanı ciyərlərdə problemlər yaranır. Həkimlər də bəzən düzgün çıxış etmirlər. Xəstələri kompüter tomografiya müayinəsi etdirirlər. Bəzən bu xəstəlik yüngül soyuqlama halı ilə müşahidə edilir. Elə məqam gəlib çatıb ki, sərt addımlar atılmalıdır. O bildirib ki, belə olmasa çətin vəziyyət yaranacaq. Heç olmasa 2 həftəlik bir mərhələ olmalıdır. Dünyanın bütün ölkələrində sərtləşdirmə baş verir.